Beynəlxalq Ordu Oyunları 2021 yarışları çərçivəsində İranın Ənzəli şəhərində keçiriləcək Dəniz Kuboku müsabiqəsində iştirak edən Hakimlər Komissiyasının və komandaların üzvləri tapşırıqların yerinə yetiriləcəyi ərazi və təlim məşq qurğusuna baxış keçirib. Dənizdə gəmilərin qarşılıqlı fəaliyyəti və rabitə əlaqəsi müəyyənləşdirilib. O cümlədən müsabiqənin çalışmaları üzrə navigasiya və taktika hesablamaları da aparılıb. Qeyd edək ki, müsabiqə avqustun 25-dən başlayacaq və komandalar 3 mərhələ üzrə güclərini sınayacaq.